Və mən bayaqdan həmişə fikirləşirəm ki, bu neçə gündə, daha doğrusu, alpaqut sözünün mənası nədir? Basim müəllim, alpaqut. Mən ilk növbədə təşəkkür edirəm ki, lider kanalının rəhbərinə və xüsusilə də sizə bütün verilişin idarə heyətinə ki, bizi bu verilişə dəvət edib, bu bayram gündə bu verilişə dəvət edib. Əslində qalsa bu gün iki qat bayramdır, iki tərəfli bayramdır. Həm Novruz bayramını qeyd edirik, həm də bu gün 18 mart Çanaqqala zəfərinin 104 illiyidir. Deyə bilərsiniz ki, axı, coğrafi məkan olaraq Türkiyə Cumhuriyyətində keçirilən bu bayramın bizə nə aidiyyəti var? Qeyd etmək istəyirəm ki, bu zəfərdə Azərbaycan diviziyası iştirak etmişdir və 3000 şəhid vermişdir və onların ruhu qarşısında biz baş əyirik və onları biz böyük ehtiramla anırıq və bugün o nöqtəyə nəzərdən o bayramın da birbaşa dolayısıyla da bizə də aidiyyəti var bir türk millətinin fərdi olaraq. Əlbəttə. Mən o nöqtəyə nəzərdən hər iki bayram münasibətində bütün tamaşaçıları və türk dünyasını təbrik edirəm. Türk dünyasını təbrik edirəm. Alpaqut, gördüyünüz kimi elə bu zəfər bayramına elə savaşla bağlı olduğu üçün də məhz atalarımızın, babalarımızın bizə onlardan miras qalan o həm o ruh, həm o tarix, həm o adət-ənələri özümüzdə yaşatmağı özümüzə borc bildik deyə o nöqtəyə nəzərdən 21-ci əsrdə xüsusi olaraq döyüş sənətləri sferasında, idman sferasında oturduq fikirləşdirir ki, belə bir konsepsiya yaradılmalıdır ki, bizim də dünya idmanına, dünya idman tarixinə və xüsusilə də döyüş sferasına, döyüş sferasına bir öz konsepsiyamızdan çıxaq, öz bir mədəniyyətimizdən çıxaq. O nöqtəyə nəzərdən biz bu qurulmuş, bu formalaşmış həm fəlsəfəsi, həm iyerarxiya qaydaları, həm tarixi kökləri, eyni zamanda bunun texniki tərəfləri, texniki yapısı ilə bərabər formalaşdırıldıqdan sonra bu Alpaqut adını seçdik. Alpaqut adı ilk öncə Göytürk mətnlərində keçir, daha sonra Divan-ı Lüğət-i Türkdə keçir. Sözün anlamı, yəni açılımı budur ki, Alpaqut, yəni müqəddəs döyüşçü mənasını verir. Alpaqutun özünün statusu isə Divan-ı Lüğət-i Türkdə düşmənə qarşı tək başına mübarizə aparan heç bir tərəfdən ələ keçməyən igid kimi səslənir. O nöqtəyə nəzərdən bu ən yaxşı bir vasitə idi ki, bu döyüş sənətinə bu adı qoymaq üçün ən yaxşı vasitədir. O nöqtəyə nəzərdən biz bu adı seçdik və bu çox uğurlu oldu bizim üçün. Necə oldu ki, birdən-birə siz bax, bunun yaradıcısı, qurucusu kimi bir fəaliyyət göstərdiniz? Nədən? Əslində qalsa yaradıcı yox, yaradıcılıq Tanrıya məxsus olan bir şeydir. Yaradıcılıq. Siz qurdunuz. Yəni, qurmaq deyəndə də ki, yəni burada var olan bir şeyi biz saz olaraq hissələrini birləşdirmişik. Saz olaraq biz tarixdən bir şeylər götürmüşük, savaş taktikalarından bir şeylər götürmüşük, ordu sıralarında olan nizam, intizam, iyerarxiya qaydalarından bir şey götürmüşük. Qədim türklərin tanrısı fəlsəfəsindən bir şeylər götürmüşük və bu formalaşıb bu indiki dövrdə bir belə deyək bir konsepsiya ərsəyə gətirmişik. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə bu gün 21-ci əsrdə var olan döyüş sənətlərinin heç birisi, yəni belə deyək də hansısa bir düşünülmüş şəkildə yəni ortaya çıxmayıbdır. Onlar da var olan hər hansısa bir savaş belə deyək, hərb sisteminin tərkib hissəsindən ortaya çıxıb. Onu da bir, hansısa bir döyüş sənəti mütəxəssisləri harca orada rol oynayıb və s. Yəni, əslində qalsa mən bunu bir fövqəladə hal kimi bir qiymətləndirmirəm. Ola bilər ki, bəzi insanlar üçün bu fövqəladə bir hal kimi qiymətləndirər. O, ola bilər öz fikirlərdə. Amma mən düşünürəm ki, mən sadəcə olaraq öz millətimə, öz dövlətimə öz xidməti borcumu yerinə yetirmişəm. Başqa böyük bir şey mən hesab eləmirəm bunu. Həmişə bu qurucular biraz öz işlərini böyük bir iş hesab eləmirəm deyir filan, amma bəlkə də bu böyük bir işdir. Çünki idmana bilirik ki, dövlət səviyyəsində yüksək qiymət verilir, amma onun da növləri var. Döyüş ümumiyyətlə mən düz idmançı deyiləm, amma döyüş, hər bir idman özü, öz gözəlliyi, öz çəkisi var, özünün onun da çətinlikləri var. Amma bu döyüş, mənə elə gəlir ki, bütün idman növlərində ən çətin bir növdür. Bilirsiniz, ümumiyyətlə, müxtəlif xalqların hər birisinin öz döyüşləri var, döyüş sənətləri var. Çinlilərin öz döyüş sənətləri var,
Yaponiyanın, Koreyanın, İndoneziyanın, Rusiyanın və digər bütün belə deyək xalqların öz döyüşü. Hətta belə deyək ki, son dövrlər elə xalqlar var ki, məsələn onlar 100 illik, 200 illik xalq kimi formalaşıb, hətta onların belə döyüş sənətləri var. Amma bu biraz götürəndə, dərin düşünəndə mümkün olmayan bir şey ola bilər ki, böyük bir etnosun, türk etnosunun, hansı ki Avrasiya kontingentində böyük coğrafiya yayılan bir etnosun, savaşlar keçirdən bir etnosun, imperiyalar quran etnosun, böyük bir belə deyək, orduların belə deyək, tarixdə yadda qalan bir ordu generallarının olan bir etnosun, bunların bir 21-ci əsrdə bir döyüş sənətinin olmaması, bu biraz ayıb bir şey ola bilərdi. O nöqteyi nəzərdən, yəni biz sadəz olaraq o belə deyək də ənənəni sadəz olaraq formalaşdırmışıq, belə deyək, davam elətdiririk. Sadəz olaraq o tarixi köklərdən götürüb o ənənəni davam elətdiririk. Yəni biz sadəz olaraq bu günlərdə bizim bir üstünlüyümüz budur ki, bizim dövlətimiz, yəni Azərbaycan, eyni zamanda türk dünyası bu döyüş sənəti ilə bütün o digər döyüş sənəti yaratmış belə deyək xalqların içərisində örnək olaraq ortaya qoyur ki, yəni bizim də varımızdır bir şeylər. Biz də varıq. Bəli, biz də varıq.